Bu yoktu, harasından ödesin? Ne ter ödesin? Gel sen öde, değil asantısa. Ve imtihanlarda mut filmi, çizgi filmi zaten. Böyle deyir, tələbə deyir ki, biz senden online imtihan, online imtihan olar zaten. Online imtihan nədir qardaş? Bak online imtihan nədir? Gün sabah da çıxartacaqlar online evliliği, online nə bilim, şey, böyle şey olar qardaş. Bu online yaxşı şeydir, deyir, daha her yere de olmasaq her şeyin yeri var. Online imtihan nədir? Türkiye'nin Səhiyyə Naziri birinci vaksinin kolunu açıp oturup orada özünü vaksinleştirir. Bu deyir ki, ölen olsa pulunu verəcək. Deyir, ağıllın kimdir, deyir, qabaqda gedən zəncirli. İndi buna bu da durup cəmaata demək əvəzinə ki, qardaş qorxmayın, burada vaksinler filan qədər sınav keçirilir, filan qədər bunun riski azdır, birinci vaksinini özünə vurdurmaq əvəzinə. Deyir, narahat olmayın, kim ölsə pulunu verəcək. Efendim, biz sənin pulunu verək də. Ramin Bayramov, onun qorum əqrabaları yığışsınlar, vaksinləşsinlər. Kim əmək qabiliyyətini itirsə biz onun maaşını verəcəyik. Ölən olsa da ölüm pulunu verərik. Bu nə sözü? Bu sözü deyib hələ də vəzifədə oturmaq olar. Puluna minnət də pulunu verir adam. Bu birisi danışığını bilmir artıq adam. Biz əvvəl deyirdik bu iş bilmir. Bu nə iş bilmir? Bu danışığını bilmir. Oturuşunu duruşunu bilmir bu adam. Bu adamın nə işi var orada? Kimdir bunun dayısı kimdir? Bu böyle toxunulmaz. Dövlət qalıb quldurların, banditlərin, korrupsiyonerlərin, rüşvətxorların ümidini əlində. O 190 manatı verməmək üçün bizim xəbərimiz olmadan nələrimiz üzə çıxartmırdılar. Az qalıb kimlə orta məktəbdə sevgili olmuşuq, onu da yazırdılar ki, sən filankəsən sevgili olmuşsan, üst püket gül almışsan, sənin pulun var, sənə pul düşmür. Bizim ofisə gəlmişdi Zahir bəy, mayoruydu. Adam deyir ki, biz iki qardaşı mayordu da 50-yə yaxın da yaşı var, 50-dən də bir qədər çox olar. Adam hələ də atası evində qalır. Hə? Bax, cavan-cavan nazir balalarısa 3 dənə, 4 dənə ev tutur. Biri özünə, biri üzürsəm sevgilisinə, biri ailəsinə, biri də itinə pişiyinə. Qardaş, nədir bu dövlət elə sizindir? Maliyyə naziri, yani Samir Şərifov deyəsən. Sonra deyim, bax Samir müəllim, sən kəsdin o 1800 alan zabitin hansı qarın içində yatır. Mən 18 mində versəm, Samir Şərifov bir gün o qarın içində yatmaz. Yatar sizdə, bir gün yatmaz. Böyrəyin birini qoyar, gələr orada, yatmaz. 1800 manat verdiyin zabitdən həyatını riskə atdığı, ailəsini görmür, uşağını görmür, anasını görmür, atasını görmür, düz o qarın içində oturub, adam da yoxdur söhbət eləmək. Onun 900 manatını kəsib hara qoyacaqsan? Bak, kəsdin onun pulunu, qaldı Maliyyə Nazirliyində, büdcədə. Neyəcəksən onu? Verəcəksən Rovidank müəllimə oğluna saat alsın, yoxsa verəcəksən Mərkəzi Banka bina tikəcəksən, yoxsa Azərsoya 120 milyon dollara bina tikəcəksən.